Şəhərdə çəkiliş aparan zaman bir nəfər çəkiliş qrupamıza yaxınlaşaraq onu çəkməyimizi, problemlərini işıqlandırmağımızı istədi. Adı Oqtay Məmmədov olan bu şəxsin fağır göründüyünə baxmayın. O da vaxtı ikən öz dövrünün mərd oğlu olub. 1968-ci ildə Əfqanistanda, daha sonra isə Qarabağda döyüşlərdə iştirak edib. Ondan istəyinin, probleminin nə olduğunu soruşanda isə cavabı belə oldu. Mən istəyirəm ki, mənə hörmət olunsun. Axı mən bu torpaq, bu millət uğrunda canımı qoymuşam. İndi isə mənə cəmi 50 manat sosial yardım verirlər. 1968-ci ildə Göyçə mahalından Əfqanistana getmişəm. Orada mən vuruşdum Əfqanistanda. Mənə heç bir hörmət olmadı. Gəldim 20 yanvarda burada qarnımdan yaralandım. Mənə də heç kim, yenə orada da heç kimə heç bir hörmət olmadı. 90-cı ildə getdim xüsus təyinatlı polis dəstəsinə. Abona getdim mən. 95-ə qədər Rövşən Cavadovun dəstəsində vuruşdum. Orada mənə yenə heç nə olmadı. Mənə 25 manat pul verirlər, 50 manat pul verirlər. Həmin vaxtı yaralandınız da siz? Mən yaralandım, mən qarnımdan 20 yanvarda yaralandım. Bəs dediniz, bəyə alnımdan da yaralanmışam. Alnımdan da mən yaralanmışam Əfqanistanda. Deyir, burada 9 dənə tikiş var, bə? 9 dənə tikiş var. Bəs Qarabağda harada döyüşdünüz? Qarabağda mən ilk dəfə olmuşam aşağı Əskipara, yuxarı Əskipara. Akstafanın kəndlərində oldum ilk dəfə. Ondan sonra mən getdim. Uca Laçın başladı. Laçın müharibəsi. Laçın müharibəsi uca başladı. Mən Rövşən Cavadovla orada bir yerdə görüşdüm. Onunla bir yerdə biz idarədə, onunla bir yerdə gecələr biz əməliyyata gedirdik. Erməni kəndlərini da biz olsun dağıdırdıq. Ondan sonra uca başladı. Mən getdim Ağdərə. Getdim ondan sonra görən bu. Erkeş, Todam, Məşli, bütün bu kəndlərə, bütün hamısını mən o kəndlərə alınmağında hamısını özüm iştirak eləmişəm. Özüm olmuşam hamısında. Bəs indi bu probleminiz nədədir? Mənim problemim odur ki, mənə heç bir dövlət mənə heç bir hörmət eləmir. Mən bu dəziyyətdə çəkmişəm. Niyə mənə hörmət eləmir? Mən özə qalmışam burada çöldə. Niyə mənə hörmət eləmirlər? Mən bu boyda yolları keçmişəm. Əziyyət çəkmişəm mən. Yəni, bu Qarabağda döyüşməyinizə görə heç nə vermirlər, də? Yox, mənə 25, 50 manat pul verirlər mənə. Onu nəyə görə verirlər? Onu heç nə, sosial yardım kimi verirlər onu mənə. Amma Qarabağda döyüşməyiniz haqqında heç bir şey vermirlər? Heç nə vermirlər mənə, heç nə, heç bir hörmət yoxdur. Çünki mən həyatda burada insanlar burada hamısı yaşayırlar. Hamısı yaşayır insanlar. Amma mənə vermədilər heç nə. Heç nə mənə hörmət eləmədilər. Və siz sonda həyatdan küsdünüz? Bəli, mən həyatdan ondan sonra küsdüm. Üzə qaldım mən, bax, qaldım mən belə bir vəziyyətdə. Küsdüm, çox küsdüm. Nə olardı ki? Hörmət edərdilər də mənə. Mən bu boyda yolları keçdim. Mən aeroportu 12 nəfərlə almışam, 12 nəfərlə. Əlif Hacıyev, milli qəhrəman. İndi bizim millə qəhrəmandır o. Əlif Hacıyev rəhmətli orada cəmaatı çıxardan da orada öldü. Hansı ki, Əlif Hacıyevi mən, biz aeroportdan onları biz çıxartdıq. Mən orada çox əziyyət çəkdim, çox zülüm çəkdim. Mən onu vermədim. Olub dəyərləndirmədilər də onu? Dəyərləndirmədilər mənim, bəli. İndi siz nə istəyirsiniz? Mən ürəyim istəyir ki, mənə heç olmasa nə olar ki, mən bir dənə pensiyamı bir balaca qaldırsınlar. Mən heç olmasa bir tikə çörək yiyə bilim də. Hökumətdən onu istəyirsən? Mən onu istəyirəm. Mən hökumətdən onu istəyirəm. Mənə hörmət eləsinlər. Mənə pul versinlər. Və mən yazıq insan, mən bu cür bəzbət qalmışam. Mən Azərbaycan xalqını çox sevən insanam. Çünki əgər mən sevməsəydim, mən o müharibəyə getməzdim. Mən Əfqanistanla gətirdilər. Mən Əfqanistanla gəldim burada, mənə vayinkomata apardı. Bax burada. Hərbi şey apardı mənə. Mən getdim müharibəyə, getdim əziyyət çəkdim. Gözümdən də yaralandım, ayağımdan da yaralandım. Niyə mənə, niyə hörmət eləmirlər? Eləsinlər də. Eləsinlər də. Mən zülüm çəkirəm. Nə olar? Mən bir dənə 50 manata görə qalmışam. Hansı ki, mən bu boyda yolları keçmişəm. Niyə mənim, niyə mən 50 manata görə, mən niyə 50 manatı verirlər ki?
Yəni belə çıxır ki, sizin bu qədər fədakarlığınızın ölçüsü 50 manat. 50 manat verdilər mənə, bəli, su. Mənim fədakarlığımın hamısı, mən 9 dənə medal qazanmışam, 9 dənə. 9 medal qazanmışam mən. Krasni Zvezda, Əfqanistanda heç bir insana Krasni Zvezda verə bilmirdilər. Ona Zabayeva basu şeyini mən götürmüşəm. Mən qazanmışam. Krasni Zvezda indi Azərbaycanın milli qəhrəmanıdır. Azərbaycanın milli qəhrəmanı Krasni Zvezdadır. Milli qəhrəman verirlər. Mən ondan bircə dənə, bir balaca bir, bir dənə toşka aşağı mən pul şey götürmüşəm. Və sizdən bir şey soruşum. Bununla bağlı harasa müraciət eləmişsiniz? Mən heç nərə müraciət eləməmişəm. Özüm də bədbəxt insanam. Heç bir yerə getməmişəm. Heç ara. Və sizi harada axtarsınlar, tutaq ki, kimsə kömək eləmək istəyir? Mənə nə olar ki, mənə adresimdə eləsinlər daha. Adresimi deyilə. Kameni kariyer. Haradadır? Montin pasiolkası. Ev nömrə 675.